Bəli, hal-hazırda Hatayda dağıntılar altından növbəti şəxs çıxarılır bu binadan. 100 nəfərin daha meyiti çıxarılması gözlənilir. Xilas etmə əməliyyatları davam edir. Ancaq belə çox ağır bir mənzərə ilə də rastlaşırıq. Çox təəssüflə qeyd edirik. Bir qadının hal-hazırda meyiti çıxarılır və bildirim ki, bu ərazidə şahidlərin ifadələri əsasında əldə elədiyim məlumata görə zəlzələ baş verdiyi anın anından bir neçə zəlzələ baş verdiyi andan etibarən bax bu gördüyünüz bina əyri bir şəkildə dayanır və bu onun yanındakı bina isə tamamilə dağılmış vəziyyətdədir. Xilas edicilər bu əraziyə girə bilmədilər. Çünki binanın həmin bu hissəsinə səs gəlməsinə rəğmən yanında gördüyünüz bina təhlükəli vəziyyətdə olduğundan, yəni o binanın aşma təhlükəsi olduğundan xilas edicilər anında müdaxilə edə bilməyiblər. Bildirdilər ki, əgər bu bina qəzalı vəziyyətdə olmasaydı, buradan ən azı 25 nəfər sağ çıxa bilərdi. Bəli. Bu səslərdən hiss eləmək olar ki, hal-hazırda həddindən artıq çox meyit var və onların çıxarılmasına başlanılır. Bəli, növbəti şəxsin meyiti hal-hazırda çıxarılır. Çox ağır bir mənzərədir və yuxarıda bir neçə nəfərin də meyiti var. Hal-hazırda onların üstü bağlanıb. Ailələri isə kənarda oturub gözləyirlər. Qeyd edim ki, hal-hazırda zəlzələnin 120-ci saatına qədəm qoyuruq. Az bir müddət sonra 120 saat olacaq ki, zəlzələ baş verib və bəli, uşaq çıxarıb. Yenə var. Yenə var. Bunlar həmin o 5. Valla. Yenə qüvvət deyirlər. Biz növbəti saatlarda yenidən bağlanacağıq.